Bank Saati. Hər vaxtınız xeyir. Mən Əli Əhmədov sizi Asan Radiodan salamlayıram. Asan Radionun layihəsi olan Bank Saati verişindəyik. Bank Saati Azərbaycanda əhalinin bank və maliyyə xidmətləri ilə tanışdığı, eləcə də maliyyə cəhətdən savadlılığının yüksəldilməsi məqsədi daşıyır və biz öz verişimizdə bununla bağlı müxtəlif mövzular qaldırdıq və əhalinin də iştirakı ilə bunları və ən əsası ekspertlərin də iştirakı ilə bunları müzakirə edirik. Bu gün biz banklarla bağlanan müqavilələr haqqında danışacağıq. Bunlardan ən çoxu, ən əsası bizi dinləyicilərimiz də yəqin ki, əksəriyyəti bununla rastlaşıblar. Kredit müqaviləsidir və bu yaxınlarda kredit müqaviləsi ilə bağlı çox maraqlı bir yenilik gözlənilir və indi o həmin yeniliyi biz müzakirə edəcəyik və bizim həm söhbətimiz studiyamızın qonağı Azərbaycan Banklar Assosiasiyasının hüquq ekspert qrupunun rəhbəri Qorxmaz Ağayevdir. Qorxmaz müəllim, salamlayırıq sizi studiyamızda. Vaxt ayırıb gəldiyiniz üçün təşəkkür edirik. Çox sağ olun. Çox sağ olun. Diqqət ayırıb mənə dəvət eləmişsiniz. Qorxmaz müəllim, mövzunu elan etdik. Çox maraqlı bir yenilikdir. Ümid edirəm detalları açıqlayacaqsınız burada. Nədən ibarətdir əsas yenilik? Və mən dinləyicilərimizin nəzərinə çatdırım ki, onlar 012 56 56 100 nömrəsinə zəng edərək və ya 070 65 56 100 nömrəsini WhatsApp-ına öz mesajlarını deməli göndərərək, deməli öz fikirlərini və suallarını bizə bildirə bilərlər və biz də çalışacağıq onları cavablandıraq. Hələlik bəzi məsələləri diqqətinizə çatdırım. Azərbaycanda 2019-cu ilin bank mövsümü belə deyək başlayıb. Bu il yəqin ki siz də təsdiqləyərsiniz, banklar üçün çox məhsuldar olması gözlənilir və təkcə bankların özünə asılı deyil, vergi məcəlləsində edilən dəyişikliklər nəticəsində Azərbaycanda bütün biznes belə deyək banka keçəcək dövriyyələrini demək olar ki, indiyə qədər kənarda qalan hansısa bir hissə də varsa, hamısı banklardan keçəcək və bu da bankların həm müştərilərinin sayının artırılması, eləmi Qorxmaz müəllim? Bəli, bəli. Həm də dövriyyələrin artmasına səbəb olacaq. Yəni, məhsuldar bir il gözlənilir banklar üçün və banklar da deyim ki, buna hazırlaşırlar. 2018-ci ildə bank əməkdaşlarının sayı 1000 nəfərdən çox artıbdır. 2018-in əvvəlində 1671 nəfər bankir vardısa, indi 17321 nəfər bank əməkdaşı var. Yəni banklar artıq necə deyirlər, ştatlarını da tam hazır qoyublar ki, və maraqlı bir ilə başlayırlar. Qorxmaz müəllim, əsas məsələlərdən biri müzakirə edəcəyimiz standart kredit müqaviləsinin bağlanması idi. Yəni bildiyimə görə bir neçə aydan sonra Azərbaycanda standart kredit müqavilələrin istehlak kreditləri üzrə standart müqavilələr bağlanacaqdır. Yəni bütün banklarda müqavilələr eyni olacaqdır. Zəhmət olmasa izah eləyərdiniz. Bu addıma ehtiyac nədən ibarətdir? Nəyə görə standart kredit müqavilələri bağlanması qərarı alındı? Təşəkkür edirəm Əli müəllim. Mən də ilk növbədə bizim dinləyiciləri salamlayıram. Təbii ki, sizin dediklərinizi mən təsdiqləyirəm. Bu il həqiqətən də çox bir tərəfdən gərgin, digər tərəfdən yeni imkanlar açılan bir il kimi dəyərləndirirəm. Sizin sualınızla əlaqədar olaraq qeyd edim ki, məhz bu tədbir də bu ilin banklar tərəfindən həm istehlakçılara, həm belə deyək ki, bütün banklara xidmət səviyyəsinin, xidmət keyfiyyətinin artırılmasında olan bir hardasa mən deyərim bir hədiyyəsidir. Demək, ümumiyyətlə standartlaşma özü nə deməkdir? Məncə bu sizin sualınıza cavab verməmişdən öncə bundan başlamaq lazımdır ki, standartlaşma hansısa bir sahədə bu və ya digər davranış normalarının yaradılmasıdır. Bəli. Demək, bank sektorunda sırf kredit məsələlərində də bu standartların formalaşmasını zərur edən amillər məhz ondan ibarətdir ki, hər şeydən öncə ümumiyyətlə kredit sektorunda, borc müqavilələri sektorunda qanunvericilik tərəfindən aparılan, yəni mövcud olan dəyişikliklər bir qədər daha belə deyək, daha az sferanı tənzimləyir. Bilirsiniz, kredit müqavilələri Azərbaycanda çox geniş tətbiq olunan bəli, əqd növləridir. Ancaq buna rəğmən qanunvericilikdə, yəni mülki məcəllədə bir neçə müddiaya rast gələ bilərsən. Yəni bir neçə müddiaya bəli, bəli. Və banklar haqqında qanunvericilik də
müştərilərlə banklar arasında olan münasibətlərin tənzimlənməsi məhz mülki məcəlləyə əsasən yönəldir tənzimlənməsini və bu baxımdan istənilən halda qanunvericilik baxımından bu sahənin tənzimlənməsinə ehtiyac yaranır. Yəni müqavilə çərçivəsində. Banklar bu günə kimi hərə öz departamenti, öz daxili qüvvələri hesabına xüsusilə də istehlak kreditləşməsində və digər münasibətlərdə müəyyən formalar formalaşdırıb tətbiq edirlər. Müqavilələr hazır edirlər. Bəli. Bunu belə deyək, bankların öz departamentləri, öz belə deyək, bilirsiniz, banklarda toplanan hüquq departamentləri Azərbaycanın ən belə güclü ekspertlərindən ibarətdir. Ancaq bununla belə hər kəsin bu və ya digər şərtləri ifadə etmə formaları var. Məsələn də deyim, belə bir deyim var ki, müqaviləni kim hazırlayırsa, müqavilə 70-80% onun xeyrinə olur. Burada da banklarda hərəsi özü hazırladığına görə, yəni bankların elə əvvəlcədən müəyyən üstünlüyü vardır. Biz bu məsələni davam etdik, amma maraqlıdır, əhali, ümumiyyətlə biz müqavilədən danışaq, əhali bu kredit müqaviləsini, hansı ki ən çox bağlanan müqavilədir, bunu oxuyur mu? Ümumiyyətlə biz bankdan kredit alanda hansı ki gəlmişik ki bank bizə kredit versin, bu müqaviləni biz nə qədər oxuyuruq? Yəqin sizə də maraqlı olar. Biz bununla bağlı əhalinin fikrini soruşmuşuq, vətəndaşların fikrini. İndi o sorğunu təqdim eləyə, sonra yenə söhbət edəcəyik. Zəhmət olmasın. Bankdan kredit alanda və ya sığorta olunanda müqaviləni oxuyursunuzmu? Niyə oxumursunuz? Buna görə hər hansı problem yaranıbmı? Bəli, oxuyuram. Əsas məqamlar olan hissəsini oxuyuram. Yəni əsasən ümumi müqaviləyə baxıram. Yəni gözümə çarpan hissələrini oxuyuram. Çalışıram, oxuyum, bəli. Tam oxumuram, bəli. Hə, inanırıq ki, oxumuruq. İndi ona görə problem yaşamamışam, bəli. O qədər xırdadır ki, oxuya bilmirik. Həm çoxdur, həm xırdadır yazıları. Heç bir problem yaşamıyım. Deyilən müqavilələr var idi, hansı ki əvvəlcədən tanış idim. Mən oxuyub getmişdim ora. Ancaq onların verdiyi əlavə artıq şərtlərmi deyim. O anda sadəcə imzalayıb çıxdım və imzalayandan sonra oxumaq məcburiyyətində oldum. Yəni sonra da məlum oldu ki, mənə belə əlavə faizlər var imiş. Çalışıram ki, ən azından oxuyum. Yəni oxumaq məcburiyyətindəyik ki, hamısın ki, yəni bilməliyik ki, biz nəyə imza seçirik. Çox vaxt yox. Biz inanırıq da onların. Heç vaxt problem yaşamamışıq, necə deyirlər, elə də olubdur. Sığorta ilə bağlı heç bir müqavilə indiyə qədər bağlamamışam, imzalamamışam. Amma qarşıma nəqli müqavilə qoyursa, hamısını bir-bir oxuyuram. Yox, mən oxumamışam heç vaxt. Olub, səhlənkarlıqdan olub da, yəni belə deyək ki, vaxtında oxusaydıq, yəqin ki, o problemlə yaşamazdıq. Əlavə pul gəlmişdi. Faiz üstünə əlavə faiz gəlir. Bəli. Yox, tam yox, indi ilk səhifəsini oxuyuram. Bilirəm ki, yəqin ki, problem olmaz, ona görə ilk səhifədən aydın olurdu. Yox, oxumuram. Yox, oxuyuram, sadəcə tam oxumuram. Bir növ bankdan kredit götürənə belə deyək, məsləhətli bir banka getdiyimizə görə hələ ki olmayıb, şükür Allah. Bank saatı. Belə, yenə bank saatındayıq. Qorxmaz müəllim, sorğuya dinlədiniz, sorğuya qulaq asdınız bizim vətəndaşların fikirlərini. Əksəriyyəti bəziləri oxuyurdu, amma əksəriyyəti oxumurdu və bildirirlər ki, hətta bəziləri buna görə müəyyən çətinliklərlə üzləşiblər. Mən də qulaq asdım. Demək, fərqli-fərqli fikirlər səsləndirildi. Yəni, məndə də olan məlumatlar ondan ibarətdir ki, yəni, vətəndaşlarımızın böyük əksəriyyəti imzaladığı sənədləri oxumurlar. Məhkəmə praktikasında da bir çox hallarda olan məhkəmə işlərində görsənir ki, cavabdeh qismində çıxış eləyən müştərilər əksər hallarda istinad edirlər ona ki, kontraktın şərtləri ilə tanış deyildilər. Və yaxud bilik səviyyələrinə görə oxusalar da belə anlaya bilmirlər. Bəzən deyirlər ki, şrifləri kiçikdir, kiçik ölçülüdür. Açıq rastlaşmışam ona. Yəni, yəni eynəmi ya gətirməmişəm, ya ümumiyyətlə kiçikdir. Yəni, siz özünüz kredit almışsınız yəqin ki. Bəli, siz oxumusunuz kredit müqaviləsi imzalayanda. Amma mən etiraf edeyim ki, kredit müqaviləsi imzalayanda bir neçə dəfə oxumuşam, amma əksər standart olduğuna görə oxumamışam. Siz necə oxumusunuz? Bilirsiniz, yəni belə deyək də, yəni təbii ki, adətən istehlak kreditlərində kreditin məbləği böyük olmadığına görə o qədər də buna vaxt sərf eləməyi də yəni mənasız kimi görürəm. Ancaq bununla belə, yəni mən özüm bu sahədə ekspert olduğuma görə bir çox hallarda kontraktı oxuyuram. Bəzən müəyyən müddəalı nöqtələrə baxmaq lazımdır. Bəli, bəli.
gözücü baxıram, mən onu bilirəm. Ancaq bununla belə, belə deyək də, kontraktları kredit bağlanarkən, yəni kredit prosesi o dərəcədə yəni elə bir formada təşkil olunub ki, yəni bu vətəndaşların kredit götürərkən kreditin rəsmiləşməsi vaxtı çox qısa müddət olur. Çünki müştərilər bəli, bəli, bizim vətəndaşlar özləri də gözləmək belə deyək də vərdişləri çox çox yüksək səviyyədə deyil və gözləməmək üçün İstənilən sənədə imza atırlar. Ya. Bank işçisinin qarşısında oturmuşam, və arxada məndən sonra bir 4-5 nəfər gözləyir. Bəli, onun da təsiri, təbii ki, onun da təsiri var. Həmin vaxtı müqaviləni oxumaqda da vaxt aparırsa, bəli, bəli, bu kimi, biraz gərginlikdə olur. Bəli, yəni bu iş ona görə bir çox hallarda sonradan bu müəyyən problemlərə və fikir ayrılıqlarına gətirib çıxarır. Bizim demək bu yəni əsas belə deyək, zəruri məsələlərdən də bu olub ki, yəni biz bu standart kredit münasibətlərini standartlaşdırmışıq. Yəni standartlaşma özü nə deməkdir? Biz demək eyni tələblər? Bəli, standart tələblər bankların bütün bu sahədə olan bütün kontraktları bir yerdə analiz edilib, vahid anlaşılıqlı bir sənəd hazırlanıb. Həmin sənəd demək yerləşdiriləcək Azərbaycan Banklar Assosiasiyasının saytında, bankların da saytında. Bəli. Banklar demək belə deyək, vətəndaşlar öncədən həmin sənədin şərtləri ilə tanış ola biləcəklər. Əvvəlcədən ki, rahat, yəni anlaşılıqlı, şəffaf şəraitdə bax sualları olacaqsa banklara birbaşa müraciət eləyəcəklər. Azərbaycan Banklar Assosiasiyasına müraciət eləyəcəklər. Bilirsiniz, Banklar Assosiasiyasının çərçivəsində maliyyə ombudsmanı var. Bəli, bəli. Onun üzərindən müəyyən sualları verib cavablarını ala biləcəklər. Yəni. Biz bir neçə dəqiqəlik fasiləyə ayrılıb yenidən studiyaya qayıdacağıq. Buyurun. Bank saatı. Belə, biz yenə bank saatındayıq. Verişimiz Azərbaycanda maliyyə savadlılığının artırılması və əhalinin bank xidmətlərinə, maliyyə xidmətlərinə tanışdığı məqsəd daşıyır. Bir gün biz standart kredit müqavilələrindən danışırıq, hansı ki, yaxın vaxtlarda Azərbaycanda tətbiqi gözlənilir. Yəni, bütün istehlak kreditlərindən başlayaraq müqavilələr standart olacaqdır, bütün banklarla standart müqavilə bağlanacaqdır və bizim həm söhbətimiz Azərbaycan Beynəlxalq Azərbaycan Banklar Assosiasiyasının hüquq eksperti qrupunun rəhbəri Qorxmaz Ağayevdir. Qorxmaz müəllim, siz izah elədiniz ki, banklar standart müqavilələrə keçəcəklər, səbəblərini də dediniz. Bu nə vaxt baş verəcəkdir? Demək, indiki vəziyyət bundan ibarətdir ki, artıq banklar işçi qrupu artıq bir sənəd layihə üzərində işləyib, işini bitirib, həmin layihəni palataya, yəni Maliyyə Bazarlarının Nəzarət Palatasına ilkin olaraq baxmaq üçün göndərib. Məlumat üçün deyim ki, banklar bu palata bu prosesdə yəni ilk gündən iştirak edir. Onlar belə deyək, bütün bizim müzakirələri şəxsən mütəxəssislərin iştirakı ilə dinləyiblər, yerində öz qeydlərini yəni, veriblər ki, sonradan vaxt itkisi getməsin. İtkisi getməsin, həm də bu prosesi dəstəkləmiş olsunlar və anlasınlar ki, hansı müddia nəyə görə daxil edibsə. İndi palatada baxılır. Palatada artıq baxılıb, palata ilkin rəyini verib, bəzi qeydləri var. Həmin qeydləri demək, müzakirə etmək üçün gələn həftə xüsusi işçi qrupu yenidən toplaşacaq. Böyük ehtimal ki, bu yığıncaq yenə də palatanın inzibati binasında keçiriləcək. Düşünürəm ki, bundan sonra hardasa ən geci bəlkə də yaya qədər bu məsələ öz həllini tapa bilər. Çünki artıq sənəd formalaşandan sonra banklar öz daxili sistemlərini, xüsusilə də IT məsələlərini, yəni proqram həll eləməli olur. Bunlar da müəyyən vaxtlar apara bilər bu baxımdan. Mən başa düşdüm ki, ən geci mənim gözləntilərimə görə sentyabr ola bilər. Yəni. Deməli, standart kredit müqavilələri bankların saytlarında yerləşdiriləcəkdir. Yəni, müştəri banka getmədən artıq bunu oxuyacaq ki, hansı sənədə imza atacaqdır və artıq o banka gələndə də yəni, həm vaxt itirməyəcək, həm də ki, artıq bütün məsələdən xəbərdar olacaq. Amma bir məsələndir. Tutaq ki, indi belə bir seçim var ki, məsəl üçün, hansısa bankın şərti xoşuna gəlməyəndə müştərinin onu qane eləməyəndə gedir başqa banka. Bu standart müqavilədə müştərini hansısa şərt qane eləməsə, deməli belə çıxır ki,
artıq onu qane eləməsə, eləsə də eləməsə də bu müqavilə imza atmalıdır. Ümumən məlumat verim ki, bu standart müqavilə sadəcə bir sənəddən ibarət deyil. Bu iki sənəddən ibarət olacaq. Birinci sənəd olacaq kreditləşmə üzrə ümumi şərtlər. Aha. Hansı ki, bu şərtlər yerləşdiriləcək saytda və ikinci sənəd olacaq. Məhz kredit götürülərkən tərəflərin razılaşdırdığı xüsusi şərtlər. Xüsusi şərtlər nədən ibarət olacaq? Kreditin faizi, məbləği, müddəti, komissiya haqları. Komissiya haqları və tərəfləri belə deyək, ümumi şərtlərdən istisnanı müəyyən edə bilən digər şərtlər. Bəli. Yəni müqavilə azadlığı yenə də qorunub saxlanacaq. Əlbəttə, yəni seçim imkanı da vətəndaşların, yəni bu baxımdan da hüquqları təmin olunacaq. Aha. Ki vətəndaş istədiyi şərti istisna etsin oradan. Aha. Bir məsələni mən dinləyicilərimizin diqqətinə çatdırım. Biz kreditlərin alınmasından danışırıq. Bəzi hallarda vətəndaşlar kreditləri qaytarmadıqda onlar müəyyən məhkəmə proseslərinə cəlb olunurlar və bəzilərin ümumiyyətlə, yəni necə deyirlər, bundan sonra da kreditlər qaytarmadıqda ölkədən çıxışlarına məhdudiyyət qoyulur. Yəqin Qormaz mənim də təsdiqləyir ki, hələlik bank müştərilərinin ən təsirli üsullardan biridir ki, ölkədən çıxışına, deməli, məhdudiyyət qoyulsun. Bu yaxınlarda amma Azərbaycanda maraqlı bir yenilik, hansı ki bank sektoru ilə paralel olaraq gedir, daha bir maraqlı yenilik var ki, borca görə ölkədən çıxışına qadağan olanların ilə bağlı dəyişiklik var. Həmin şəxslər öz borclarını elə hava limanında və ya vağzalda tutaq ki, deyək, ödəyib ölkəni tərk eləyə biləcəklər. Bu Ədliyyə Nazirliyinin Qeydiyyat və Notariat Baş İdarəsindən bildirilib ki, bu yenilik ölkədə yeni yaradılan elektron notariat sistemi sayəsində mümkün olub. Elektron notariat sistemi vasitəsilə notariat əməliyyatlarından günün 24 saatı istifadə etmək mümkün olacaq. Əməliyyatlar yeni yaradılan elektron ədliyyə köşklərində aparılacaq. Bu köşklər 2019-cu ildən başlayaraq ilk növbədə Bakı Hava Limanı və Dəmir yolunda olmaqla sonradan ölkənin bütün çıxışlarında quraşdırılacaq. Burada notariuslarla video əlaqə yaradılacaq və elə yerindəcə əməliyyat aparılacaq. Nəticədə borca görə ölkədən çıxışına məhdudiyyət qoyulmuş şəxslər də ödənişlər edib, məhdudiyyəti aradan qaldıracaqlar. Bu köşklərdə ölkədən çıxan vətəndaşlar üçün valideyn icazəsi və ya etibarnamələr də tərtib ediləcək. Ədliyyə Nazirliyinə FEDAZ-a bildirilib ki, bəzən valideynlər sadəcə qaydaları bilmədiyinə görə övladı ilə xaricə çıxarkən digər valideynin razılığını almır və sərhəddə problemlə üzləşir. Bu köşklər isə həmin məsələni yerindəcə həll etməyə imkan verəcək. Eyni məsələ etibarnamələrin verilməsinə də aiddir. Sistemin fasiləsiz işləməsi üçün notariuslar öz ofislərində gecə növbəsində də çalışacaqlar. Bank saatı. Bax belə, hörmətli dinləyicilər, maraqlı bir yenilikin tətbiq olunması gözlənilir. Yəqin bu da bütün bu prosesləri sadələşdirməyə və sürətləndirməyə imkan verəcəkdir. Qorxmaz müəllim, bir məsələni də soruşaq. Tutaq ki, istehlak kreditlərindən sonra bu standartlaşma qaydaları bankların digər müqavilələrinə də aid olacaqdır, yoxsa ancaq elə istehlak kreditlərinə aid olacaqdır? Demək, təbii ki, gözlənti ondan ibarətdir ki, pilot layihə olaraq istehlak krediti müqaviləsi tətbiq olunduqdan sonra və onun tətbiqi prosesində üzə çıxan bəzi məqamlar nəzərə alınaraq, digər müqavilə növlərində də standartlaşma aparılacaqdır. Aha. Yəni, bu təkcə, belə deyək də, bu hər hansı bir problemin həlli yolu deyil. Bu, günün tələbidir. Bə. Bankların ümumiyyətlə sektorun özünü tənzimləmə istəyi üzrə özünün təşəbbüsüdür. Ona görə bütün digər, misal, əmanət müqavilələri, aha, bank hesabı müqavilələri, kart müqavilələri, bu templə bu digər kontraktların da standartlaşdırılması qaçılmazdır. Yəni. Siz bayaq dediniz, müqavilənin yanında xüsusi şərtlər də olacaq ki, hansı ki onu bankla müştəri özü də öz aralarında razılaşdıracaqlar, amma əgər müqavilə şərtləri eyniləşsə, yavaş-yavaş o birisi şərtlər də eyniləşə bilər. Məsələn, əgər iki bank eyni şərtlə kredit verirsə, yəni müqavilədə tələblər eynidirsə, bunların faizləri də bir-birindən çox da fərqlənməyəcək. Yəqin ki, elə faizlər də bir-birinə yaxınlaşacaq, o cümlədən komissiya haqları da yaxınlaşacaq bir-birinə.
Təbii, bu, yəni istənilən halda, yəni belə deyək, Azərbaycan Banklar Assosiasiyası çərçivəsində banklar müxtəlif digər sahələrdə öz fəaliyyətini koordinasiya eləyirlər. Yəni istər bu müqaviləyə görə, istər başqa səbəblərə görə müəyyən yəni koordinasiyalar olacaq, yaxınlaşmalar olacaq və bazar özü bunu tənzimləyəcək. Yəni artıq bu qiymətlər, komissiyalar, faizlər şəffaf şəkildə bütün internet saytlarında yerləşdirildiyindən çox rahatlıqla vətəndaşlar seçim edəcəklər və bu da istər-istəməz bankların özünün də qiymət tənzimlənməsində xeyli təsir olacaqdır. Təsir olacaq nə mənada? Kredit faizləri aşağı düşəcək bunun nəticəsində? Yəni, əlbəttə ki, yəni bu ona təsir edə bilər. Təsir edə bilər buna. Bəli. Bir məsələni də dəqiqləşdirim sizinlə. Azərbaycanda digər maraqlı bir bank sektoruna aid maraqlı bir dəyişiklik olmuşdu. İpoteka haqqında qanuna dəyişiklik edildi. Açıq bütün biznesin başa qarışmışdı vergi məcəlləsində və bu vergi məcəlləsindəki çoxsaylı yenilikləri necə deyirlər, həzm etməklə məşğuldur. Hamı bunu müzakirə edirdi və ipoteka haqqında qanunda dəyişiklik bir qədər kənarda qaldı. Bu qanunda əsas dəyişiklik ipoteka deyəndə bizim dinləyicilərimiz nəzərinə çatdırım ki, ipoteka deyəndə adətən ipoteka krediti alınması prosesi yox. İpoteka haqqında, yəni ipotekaya girov qoyulmuş əmlak, daşınmaz əmlakla bağlı dəyişikliklərdir. Bunlar əsas dəyişikliyi nədən ibarət qormaz mənim? Bu qanunda nə dəyişdi? Demək, əsas dəyişikliyi ondan ibarətdir ki, yəni artıq bank tərəfindən yəni problemli borcun təqib edilməsi üzrə ipotekaya tələb yönəldildikdə birbaşa məhkəməyə müraciət etmək ehtiyacı aradan qalxır. Notariusun icra qeydi ilə ipotekaya tələb yönəldiləcəkdir. Və bunlar belə deyək də bu proses belə deyək, istər strateji yol xəritəsində, cənab prezident tərəfindən təsdiqlənmiş strateji yol xəritəsində də xüsusi olaraq qeyd olunmuş bir məsələ idi. Yəni, artıq məhkəməyə müraciət etmək, yəni aylarla məhkəmə, uzun sürən məhkəmə prosesinin vaxt itkisi aradan qalxacaq. Bilmək, dinləyicilərimizin nəzərinə bir qədər sadələşmiş şəkildə, tutaq ki, kimisə bankda girovu vardırsa və o krediti qaytarmırdırsa, prosedur belədir ki, bank o girovu ondan götürmək üçün hökmən məhkəməyə müraciət eləməli idi və bu prosesə qarşı tərəf heç etiraz etməsə də məhkəməyə müraciət eləməli idi. O məhkəmə prosesi getməli idi. Bu neçə ay vaxt yəni, itkisinə səbəb olurdu. Təbii, bu həm vaxt itkisinə səbəb olurdu, həm belə deyək, borc faizinin qalxmasına gətirib çıxardırdı. Vaxt getdikcə onsuz da faiz hesablanırdı. Bəli, yəni ona görə bu dəyişikliyin önəmi də ondan ibarətdir ki, yenə də istehlakçılar, müştərilər sırf yəni faiz itkilərini də bu qarşısını Əlabə. Alacaq. Amma bundan sonra notarius icra qeydi ilə əmlak satışa çıxarıla bilər. Bəli. Bildiyimə görə bir dəyişiklik də var ki, kiminsə girovu varsa, yəni məsəl üçün hansı əmlakın sahibi banka kreditini qaytara bilmirsə, icazə verilir ki, bu qanunda o özü öz əmlakını satıb banka, necə deyirlər, borcunu ödəsin. Yəni bank satmaya da bilər. Onun arzusundan asılı olaraq özü bəlkə alıcı tapdı və ona daha yaxşı qiymətə sata bildi. Bu dəyişiklik olub, onun mexanizmləri də konkretləşdirilib ki, əgər yəni ipoteka, yəni öz əmlakını banka ipotekaya qoyan şəxs, sadə dillə desək, həmin borcu bağlamaq istəyir, gedir müştəri tapır, həmin mənzili satır. Belə olan halda bank bankın borcudur ki, bu prosesdə kömək etsin, mane olmasın. Əslində belə deyək də, bugünə kimi də bu məsələlər var idi. Banklar iqtisadi olaraq maraqlı deyildilər ki, o əmlakı götürsünlər. Belə razılıqları verirdilər. Bəli, verirdilər. İndi sadəcə bir məsələ bir qədər də, yəni daha konkret qanunla göstərildi. Yəni bir də bir məsələ vardı ki, borcluların necə deyirlər, xəbərdar edilməsi prosesi. Qabaqlar belə idi ki, hökmən bank həmin müştərini tapmalı idi və ona hansısa sənədə qol çəkdirməli idi ki, o bildirişi alıb. İndi deyəsən bu proses biraz sadələşib. Yəni belə idi məsələ. Yəni əvvəlki qanunvericiliyə görə bildiriş ipotekaya tələb yönəldiləndə bildiriş qarşı tərəfə, yəni əmlakın sahibinə göndərilməli idi və bu zaman bir çox hallarda yəni təsdiq olmalıdır ki, həmin bildiriş qarşı tərəfə çatıb ya yox. Bu təsdiqi almaq çətin idi yəni. Bəzən müştərilərin xəbəri olmadan və bəzi müştərilər hətta bundan
sui-istifadə edirdilər. Gizlənirdilər. Gizlənirdilər, yayınırdılar. Bu da prosesin uzanmasına gətirib çıxardı. Hərçənd ki, prosesin uzanması müştərinin öz əleyhinə idi. Vətəndaşımızın özü, bəli, faiz hesablanırdı. Ona görə artıq yeni dəyişikliyə görə müraciət elektron qaydada da ola bilər. Yəni paralel olaraq göndərilən rəsmi poçtla göndərilən artıq bildiriş 3 gün ərzində və 5 gün ərzində müvafiq olaraq qarşı tərəfə çatdırılmış hesab olunur. Da bir də təsdiqləyici bir sənəd almasına ehtiyac yoxdur. Yəni bu da bizim çoxdan gözlədiyimiz bir təkliflərin artıq qəbul olmasını göstərir. Aydındır. Qorxmaz müəllim, bir məsələni də biz istəyirdik ki, dinləyicilərə xatırladasınız. Bank sektorunda çalışan hüquqşünassınız, bu sahədəki müqavilələr demək olar ki, əzbər bilirsiniz. O da ki, o problemli hissələrdir, hansı ki, riskli hissələrdir. Bayaq sorğuda dedilər ki, bir məsələyə diqqət yetirməmişdim, faiz hesablanmışdı. Bizi dinləyicilərimizə məsləhətimiz nə olar? Onlar kredit müqaviləsini imzalayanda, hələ ki, standart müqavilə tətbiq olunana qədər imzalayarlarsa, nəyə fikir versinlər? Qısaca bu barədə bir öz tövsiyənizi verə bilərsinizmi? Demək, bizim kredit standart kredit təsdiqlənəndən sonra qüvvəyə minəndən ona qədər olan prosesdə təbii ki, ilk növbədə kreditin götürülən kreditin məbləğinə, faizlərinə, komissiya şərtlərinə diqqət yetirmək lazımdır. Və təbii ki, unutmaq lazım deyil ki, kreditin zamanında qaytarılmaması, xüsusilə də annuitet bilirsiniz, hər aylıq eyni məbləğ. Onu vaxtında qaytarmayanda növbəti gün belə bir vəziyyət yaranır ki, məbləğ artır. Çox elə anlayır ki, kreditin cərməsi artıb. Elə deyil. Bəli. Məbləğ nə qədər çox qalırsa, faiz bir o qədər artır. Ona görə zamanında krediti ödəməyi də onlara tövsiyə edirəm. Təşəkkür, Qorxmaz müəllim, studiyamıza gəldiyinizə görə və bizim suallarımızı cavablandırdığınıza görə bir daha xatırladırıq ki, bank saatı verişi Azərbaycanda əhalinin bank və maliyyə xidmətlərinə tanış olması məqsədi ilə yaradılıb. Biz sizinlə növbəti canlı yayımlarda görüşənə dək hələlik.